Cəlilabadda saxlanılan narkokuryerlərdən 7 kilogramdan artıq müxtəlif növ narkotik vasitə və həblər aşkarlanıb. Ətraflı sürətdən izləyək. Rayonun Əli Qasımlı kəndi ərazisində keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Göygöl sakinləri Bayram Ələkbərov və Rami Məmmədov sonuncu idarə etdiyi avtomobillə saxlanılaraq polis şöbəsinə gətiriliblər. Keçirilən baxış zamanı həmin şəxslərə məxsus bağlamanın içərisində 5 kilogramdan artıq heroin, 2 kilogramdan artıq marihuana və 200 ədəd metadon həbə aşkarlanaraq götürülüb. Araşdırmalarla onların İranda yaşayan narkotacir vasitəsilə əldə etdikləri həmin narkotik vasitələri müxtəlif ünvanlara çatdırmaqla satışını təşkil etməli olduqları müəyyən edilib. İran vətəndaşı ilə danışdıq, bir narkotik vasitə var, məndə gəldik, benim sayım bizə gəldik. Dostum Ramin'den cevabı onu götürmeye. Hemen o ünvanı taktık. Ben gittim oradan o ünvandan o narkotik götürdü. Bayramla danışmıştı İran'ın. O malı harasa atacaklar. O malı atmağa bayram hazırlaşırdı gitmeye. Ama Cəlilabad şehrinde polisler bizi tuttular. Her iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Yaqub Mehdoğlu, Pərvin İsmailova, Space Haber Cəlilabad.